Davam edirik. Hər birinin üz gözündən bir körpə sevinci tökülür. Yaşın və taleyin gətirdiyi ağrı acını unudublar bir anlıq. Sevinir, rəqs edir, qayğılarını çəkənlərə minnətdarlıq edirlər. Bu şənliyi fürsət bilib sənət adamları ilə görüşürlər, fotolar çəkdirirlər, hüzurlarını bölüşürlər. Görüntülər Bilgəhdə yerləşən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Sosial Xidmətlər Agentliyinin axıl şəxslər üçün sosial xidmət müəssisəsində yerləşən sakinlərlə təşkil edilən tədbirdəndir. Milli Məclis sədrinin müavini Adil Əliyevin təşəbbüsü ilə keçirilən görüşdə ahıllara dövlət qayğısından danışılıb, bildirilib ki, həssas qrupdan olan bu şəxslərin sosial vəziyyətinin yaxşılaşdırılması bir məqsəd olaraq hər zaman dövlətin diqqətindədir. Və bu insanların burada, yəni bütün problemlərinin həll olunmasında, istək xəstəliklərinin müalicəsində, istək onların istənilən arzularının həyata keçirilməsində dövlətimizin çox böyük xidməti vardır. Ona görə də biz də bir millət vəkili olaraq, biz öz gənclər və idman komitəsi olaraq bizim bir müəyyən planlarımız var, illik planlarımız var. Yəni bu təbəqədə yaşayan, bu təbəqəyə aid olan insanlarımızı ziyarət edirik. Uşaq evlərini, yəni ahılların məskunlaşdığı müəssisələrə. Hesab edirəm ki, biz hər bir Azərbaycan vətəndaşının borcudur ki, yəni bu məsələlərdə, bu aksiyalarda iştirak etsinlər.